Bugün Azərbaycan milli qəhrəmanı Çingiz Mustafayevin anım günüdür. Oxuaz xatırladır ki, o 1992 il iyun ayının 15-də Xocalı rayonunun Naxçıvanı kəndində çəkiliş zamanı aldığı mərmi qəlpəsindən şəhid olub. Çingiz Mustafayev 1960-cı il avqustun 29-unda Həştərxan vilayətinin Vladimir rayonunda hərbçi ailəsində anadan olub. 1964-cü ildə ailəsi ilə Bakıya köçüb. 1977-ci ildə Yasamal rayonunda 167 saylı məktəbi bitirib. 1977-ci ildə Azərbaycan Tibb İnstitutuna daxil olan Çingiz Mustafayev 1983-cü ildə ali təhsil ocağını müvəffəqiyyətlə bitirib. Təhsilini başa vuran gənc Çingiz təyinatla Dəvəçi rayonunda 3 il həkim işləyir. 1983-cü ildə dünyada ilk dəfə olaraq türkçə rep janrlı mahnını Çingiz Mustafayev səsləndirib. 1985-ci ildə yaratdığı Cəngi Birliyindəki fəaliyyəti ilə Azərbaycan gənclərinin lideri səviyyəsinə yüksəlib. Bu Sovet İttifaqında başlanan yeniləşmə prosesinin Azərbaycanda təşəkkül tapan ilk yetkin təzahürü idi. Azərbaycanın mədəni ictimai həyatında oynamağa başladığı rol Çingiz Mustafayevi islahatçı novator lider simasında təqdim etməkdə idi. Çingiz həkim olsa da jurnalistikaya böyük həvəsi vardı. 1990-cı il 20 yanvar hadisələri zamanı bu fikir özünü bir daha göstərdi. Daha ətraflı Oxuazın təqdim etdiyi növbəti materialda.